İyulun 1-dən itibarən bir dəfəlik plastik qabların ithalı, istehsalı, satışı qadağan edilir. Bununla bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyində İri Marketlər Şöbəkəsinin nümayəndələri ilə görüş keçirildi. Görüşdə plastik çəngəl, qaşıq, boş qab, qarışdırıcı çubuq və stəkanların qadağan edilməsi, bir dəfəlik plastiklərə əvəz edən alternativlərdən istifadənin genişləndirilməsi ilə bağlı mövcud vəziyyət müzakirə edildi. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin sektor müdiri Mehman Nəbiyev bir dəfəlik plastik qabların tədricən azaldılmasını və yerinə alternativlərə verməsinin faydalılığını vurğulayıb. Bu məhsullar geniş yayıldığı üçün, çox ucuz başa gəldiyi üçün, yəni onlar satışda və bizim ithal və istehsalda geniş istifadə edildiyi üçün, yəni digər alternativlərin bizim bazara daxil olmasında ciddi maneələr yaranır. Yəni alternativ məhsulların istehlakı və istehsalının genişləndirilməsi üçün həmin bu məhsulların, yəni belə deyək, təbiəti çirkləndirən və çox ucuz başa gələn bu məhsulların qadağan olunması, yəni beynəlxalq təcrübədə olduğu kimi qadağan olunması çox vacib idi. Yəni alternativ eyni zamanda bu çox dəfə istifadə olunan məhsullara da üstünlük verilərsə, yəni bu alternativlər həm kağız, həm karton, həm ağac materialından bambuk və bir bioplastikdən olan qida məhsullarından hazırlanan bioplastikdən olan bu məhsulların artıq bizim istehsalçılar tərəfindən ithalı, istehsalı və satışı təşkil olunur. Sektor müavini həmçinin bildirdi ki, ölkəmizdə bir neçə ildir bu məsələ ilə bağlı sahibkarlar tərəfindən işlər görülür və bir dəfəlik plastik qabları əvəz edən alternativ məhsul istehsalçılarının sayı artmaqdadır. Görüş zamanı marketlər şəbəkəsinin əməkdaşları ətraf mühitin mühafizəsində əhalinin sağlamlığının qorunmasına maraqlı olduqlarını, bu istiqamətdə həyata keçirilən tədbirlərə geniş dəstək verdiklərini qeyd ediblər.